Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün martın 23-ü 2024-cü il. Buyurun, baxın, 3-cü qarına yanı balalı bir nəy satılır. Bir aydır doğub, ikiz balalıdır. Balasının biri dişidir, biri erkək. Tək balayla 2600 manata satılır. Cüt balayla 3100 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Səhər axşamda 3 məməsindən 10 litr süd verir mal sahibinin dediyinə görə. Südü çox yağlıdır. Əmcəkləri yumuşaq, sağmağa rahat bir maldır. Buyurun baxın, Ünvan Beyləqan rayonu. Real alıcılar olsa qiymətdə razılaşma yeri olacaq. Tək balayla 2600 manata deyilir. Cüt balayla 3100 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Real alıcılar buyursun, əlaqə saxlasın. Mal sahibi deyir, südü çox yağlıdır. Sakit bir maldır. Real alıcılar əlaqə saxlasın. Əziz qardaşlar, əziz izləyicilər. Ünvan Beyləqan rayonu. Baxa bilərsiniz. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa. Vaxtınız üçün təşəkkürlər.